Uşaqlıq boynu xərçəngi necə aşkarlanır? Xəstəliyin qarşısını almaq üçün hansı profilaktik tədbirlər görülə bilər? Ege Hospitalın cərrah mama ginekoloqu, uzman doktor Gültap Xalıqlı danışacaq. Aparılan araştırmalarda görülüb ki, hamilə qadınlarda edilən o peyvənd nə uşağa bətin daxilində, nə də doğulduqdan sonra hər hansı bir fəsad törətməyib. Gözəl və üzünə yaraşan buruna sahib olmaq istəyən xanımların və bəylərin nəzərinə. Ege Hospitalda Türkiyədə təhsil almış, çoxilli təcrübəyə malik baş boyun və qulaq burun boğaz cərrahiyyəsi uzmanı Əli Əliyev tərəfindən icra olunacaq rinoplastika əməliyyatlarına kampaniya elan olunur. Yalnız şəxsiyyət vəsiqəsi və bir kartınızın olması yetərlidir. Faizsiz kredit şərtləri ilə arzuladığınız buruna sahib ola bilərsiniz. Əlaqə nömrəsi 1117. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Verilişimizin baş sponsoru Ege Hospitalın Fizioterapiya və Tibbi Rehabilitasiya Mərkəzidir. Bildiyimiz kimi, son illərdə xərçəng xəstəlikləri həddən artıq geniş yayılıb və təbii ki, belə bir xəstəliklərin, bəd xəstəlik törəmələrinin vaxtında aşkarlanması həm xəstənin müalicəsi baxımından daha asan deyərdim həyata keçirilir və proqnostik baxımından da daha qənaətbəxş proqnoz verə bilirik xəstələrə. Təəssüflər olsun ki, günümüzdə bu xəstəliklərin diaqnostikası çox gecikir və sonda da insanlar yaşadıkları ömrü də çox çətinliklə yaşayırlar, ağrılarla, əzablarla yaşayırlar və həyat beləliklə də sonlanır. Və ona görə də məqsədimiz bugünkü verilişdə maarifləndirici məqsəd daşıyır və bu informasiyaları sizə çatdırmaqda məqsədimiz ondan ibarətdir ki, öz sağlamlığınıza qarşı çox diqqətli olasınız. Çox geniş yayılmış bəd xəstəlik törəmələrdən biri də uşaqlıq boynu xərçəngidir. Bugünkü verilişimizdə qadınlarda xərçəng yönü xəstəliklərinin aşkarlanması və profilaktikasından danışacağıq. Verilişimizin qonağı isə Türkiyədə təhsil almış, hal-hazırda Ege Hospitalda fəaliyyət göstərən uzman cərrah mama ginekoloq Gültap Xalıqlıdır. Salam doktor, hoş gördük sizi. Salam. Gültap xanım, dediyim kimi, təkcə Azərbaycanda yox, eləcə də inkişaf etməkdə olan ölkələrdə bu xəstəliklər daha geniş yayılır. Çünki artıq inkişaf etmiş ölkələrdə rutin çəkaplar var və bu çəkaplar vasitəsilə bu xəstəliklər vaxtında aşkarlanır və vaxtında da müalicə oluna bilir. İstəyərdim ilk başda bizə belə bir məlumat verəsiniz ki, qadınlar hansı tezliklərlə, yəni söhbət yalnız hamilə qadınlardan getmir, sıravi vətəndaşlar, xanımlar, nə qədər tezliklə ginekoloqa müraciət eləməlidirlər? Çox önəmli bir mövzu seçmişsiniz. Bugün təşəkkür edirəm bu mövzu seçdiyiniz üçün. Çox önəmli bir mövzudur. Çox sevindim bu mövzunu eşitdiyimə görə. Yanvar ayı uşaqlıq boynu xərçəngi fərqindəlik ayıdır dünyada. Bütün dünyada maarifləndirici proqramlar, insanlar üçün maarifləndirici məlumatlar yayılır bu ay ərzində. Uşaqlıq boynu xərçənginə biz bugün danışacağıq, amma ilk öncə sizin sualınıza cavab vermək istəyirəm. Xanımlarımız rutin olaraq hər il ginekolojik müayinəyə getməlidirlər. Niyə? Çünki ginekoloji müayinə vasitəsilə xəstə bir ümumi xarici genital orqanlarına bir müayinəsini nəzərdən keçilir. Orada hər hansı bir genital zillər ola bilər, hər hansı bir lezyonlar, dəridəki olan bir rəng dəyişiklikləri və hər hansı bir törəmələr ola bilər. Bunları aşkarlamaq lazımdır. Müayinəmizin digər bölümü ginekoloji ultrasəs müayinəsidir. Ginekoloji ultrasəs müayinəsi vasitəsilə uşaqlığın və yumurtalıqda hər hansı bir dəyişiklik olub-olmaması aşkar edilir. Yumurtalıqlarda bəzən heç bir simptom verməyən kistalar ola bilər, hər hansı bir törəmələr ola bilər ki, ultrasəs müayinəsi ilə biz bunu təyin edirik. Məsələn, xəstəyə heç bir məlumatı yoxdur, bəzən ola bilər ki, qarnında bir şişlik əmələ gəlir. O zaman ultrasəs müayinəsi ilə baxırıq, qarnında 10-15 cm, hətta nə
qədər daha böyük bir kitlə törəmə, hətta bədxəssəl bir törəmə olduğu aşkar edilir. Və yaxud da ki, hər hansı bir kistası olur, xəbəri olmur. Bir müəyyən müddətdən sonra o kistan divarı gərginləşir, partlayır, ani qanaxma baş verir. Bu çox təcili bir durumdur. Məsələn, hətta əvvəlcədən bilsə ki, belə bir kistası var yumurtalığında, o zaman düzənli kontrollarında getdiyində doktoru məlumat verəcək ona və bundan sonraki müalicəsində nə etməsi lazım olduğunu biləcək. Amma bilmir, dediyim kimi o kistan divarı partlayır, qanıyır, qarın içərisində qanaxma olur, acilə gedir, hətta xəbəri olmasa daxili qanaxmadan həyatını bilə itirə bilər. Bundan başqa uşaqlıq daxilində miyomlar, poliplərin olması ultrasəs müayinəsi ilə vaxtında aşkar edilir və müalicəsi edilir. Digər biz müayinə sırasında, ginekoloji rutin müayinə sırasında etdiyimiz uşaqlıq boynuna güzgü vasitəsilə müayinə edilməsidir. Bütün xanımlarımız bu müayinədən çox çəkinirlər, qorxurlar, etmək istəmirlər. Amma elə deyil, elə nəzərdə tutmasınlar. Uşaqlıq güzgüsü vasitəsilə biz uşaqlıq boynunda hər hansı bir lezyon, dəyişikliklər, eroziv bir proseslər varsa onu əvvəlcədən görürük. Və burada papsimir testinə toxunmaq istəyirəm. Papsimir testi vasitəsilə biz uşaqlıq boynundan örnək alırıq. Bu test ağrılı, acılı bir proses deyil. Rutin müayinə sırasında bir fırça vasitəsilə uşaqlıq boynundan örnəklər, hüceyrələr alıb patohistoloji incələməyə göndəririk. Bu da bir ola bilər aldığımız örnəyi şüşə üzərinə çəkməklə LAM test dediyimiz onunla edə bilərik. Bir də maye bazlı, maye əsaslı bir mayenin içərisində aldığımız örnəyə qoyub oradan sitolojik incələmə apara bilərik. Bu müayinə bizim üçün çox dəyərli oldu. Niyə? Çünki artıq biz burada uşaqlıq boynunda hər hansı bir xərçəng öncəsi və ya xərçəng varsa erkən mərhələdə onu aşkar edib diaqnozunu qoya bilirik. Gültəb xanım, əgər papsimir testinə qadın gələcəksə, bunun bir öncədən hazırlığı varmı? Bəli. Bir gün öncədən nəsə bir tədbirlər görməlidir mi xanım? Bəli. Xüsusi bir hazırlıq yoxdur. Sadəcə ay başlı olmaması istəyirik. Yaxşı olar ki, menstrual siklin 10-20 günləri arasında gəlsin. 1-2 gün öncəsində cinsəl əlaqə olmasın və hər hansı bir vaginal tampon və yaxud da ki, yumaq üçün bir vasitədə istifadə etməsin. Bunları eləməsi yetərlidir bizim üçün. Bəs doktor, hansı yaşdan etibarən, təbii ki, bu ailə qurmuş xanımlara aiddir də, papsimir yaxması, qız uşaqlarında bu yaxmalar götürülmür. Bu yaxmanın götürülməsi üçün hansı yaşdan etibarən müraciət olmalıdır? Çox üzr istəyirəm, əgər övladı olmayan xanımdırsa da, bu xanımlarda necə olmalıdır? 21 yaşdan etibarən, biz papsimir, əgər ailə qurmuş xanımsa, 21 yaşdan etibarən papsimir başlanır. Əgər daha öncəsidirsə, Azərbaycanda erkən nikahlar olur. O zaman ilk cinsi əlaqədən 3 ildən sonra biz artıq düzənli papsimir testini etməyə başlayırıq. Papsimir testi 30 yaşına qədər 3 ildə bir rutin sadəcə papsimir testi edirik. Dediyiniz kimi uşağı olmayan xanımlar da əlaqəsi yoxdur. Yəni doğuşu olub da olmayıb da əlaqəsi yoxdur. Hər kəsə cins əlaqəsi olmuş xanımlara biz uşaqlıq boynundan bu nümunəni götürürük. Əgər sonuçları normal gəlirsə, hər il təkrarlamağa ehtiyac yoxdur. Daha 2-3 il öncəsinə qədər deyilirdi ki, bütün dünyada belə idi ki, hər il etmək lazımdır papsimir testini. Artıq elə deyil. Əgər sonuçlar normalsa 3 ildə bir 30 yaşına qədər 3 ildə bir papsimir testinin edilməsi kifayət edir. Bununla yanaşı HPV testləri də var. Ona toxunacağım, amma qısa bir məlumat verim. 30 yaşın öncəsində HPV testlərini də bəzən xəstə gəlir ki, mən HPV-lərimi elədim, pozitiv çıxdı, həkim bu xərçəngmi olacaq, nəyəcək? Xeyr, 30 yaşın öncəsində kəsinliklə HPV testi etmək məsləhət görmürük. Çünki edərsək, başqa-başqa metodları əl atmamıza səbəb olacaq. Çünki HPV virusu 20-li yaşlarda pik yapır, hər kəs yoluxur onunla. O yüzden edərsə 85% xanımda HPV testi pozitiv çıxacaq. O yüzden 30 yaşa qədər sadəcə papsimir testi edəcəyim. 30 yaşından sonra isə, 30 yaşına 65 yaşına qədər isə ya 3 ildə bir papsimir testi edəcəyik, ya da 5 ildə bir papsimir testi ilə bərabər HPV
testi, yani bunlar ikisi beraber kotest adlanır. HPV DNA'ya bakacak ki, bu organizmde HPV var mı, yok mu? Eğer HPV yoktursa, əlavə heç bir şey etmeyecek. Eğer pozitifdirsə, o zaman pap simirde hücreli değişikliği var mı, yok mu? Ona bakacak, ona yönelik işler, müalicələr eləyəcək. Gültəb xanım, siz elə HPV peyvəndindən gəlirsiniz danışaq. Ümumiyyətlə, gəlin bu virusdan danışaq. Virusun mahiyyəti nədən ibarətdir? Yəni, insanlar bu virusa necə yoluxur? Qadınlarla kişilər bərabər yoluxur mu? Nə üçün qadınlarda təhlükə yaradır? İstərdim, bax, biraz ətraflı məlumat verəsiniz bu haqda. Tamam. Human papilloma virusu, yəni insan papilloma virusu, bu virus sadəcə insanlarda xəstəlik törədir. Virusun 200-dən çox növü var. Bunlardan sadece 40'ı insanlarda, genital organlarda hastalıklara sebep olur. Yani HPV virusu yegane virustur ki, xərçəngin etiyologiyasında bellidir. Yani evvelceden bilirik ki, HPV virusu xərçəngə sebep olur. Yani belə araştırmalardan da görünür ki, dünya statistikasına baksak, her il dünyada 36 min insan HPV yüzünə xərçəngə yoluxur. Yani başa düşə bilirsinizmi? Yani bu çok büyük bir rəqəmdir. Yani bir virus var, onun müalicəsi var, onun peyvəndi var. Ama buna bakmayarak 36 min insan her il bundan xərçəng xəstəliyinə yoluxur. Yani bu biraz da insanların məsuliyyətsizliyindən asılıdır, kaynaqlanırdır, mən deyərdim. Çünkü bir virus, yani uşaqlıq boynu xərçəngi yegane xərçəngdir ki, onun peyvəndi var. Heç bir xərçəngdə belə bir şey yoxdur. Ama uşaqlıq boynu xərçəngin peyvəndi var, yani biz bundan qoruna bilərik. Ona göre de bu HPV'nin 40 növünden bunlar insanlarda daha onkogen olanları var ki, yani bunlar da onkogen olmayan, yani sadece ziller törədir, papillomalar törədir genital yollarda ve burun boğaz yolunun selikli geyişasında. Eyni zamanda onkogen növləri vardır. Onkogen de o demek ki, yani xərçəng yaradan növlər. Bu xərçəng yaradan növlər kadınlarda ve kişilerde müxtəlif xərçənglər törədirlər. Belə desək, uşaqlıq boynu xərçəngin 99%-nin səbəbi HPV virusudur. Eyni zamanda qadın və kişilərdə anal bölgənin xərçəngində 91%-nin səbəbi HPV virusudur. Başqa haralarda xərçəng törədir? Bunlar ola bilər vulvada, vaginada qadınlarda, həm kişilərdə, həm qadınlarda burun-boğaz yolunun selikli qişasında 60-70% hallarda xərçəng törədir. Yəni belə bir etiyologiyası bəlli olan bir xərçəngin, yəni etiyologiyasında bu virus durur. Ona görə də bu virusdan qorunmaq lazımdır. Bu virusu fərqinə varmaq lazımdır. Doktor, bu virusa yoluxma yalnız cinsi yollandı? Virusa yoluxma yalnız cinsi yolla ola bilər. Bəzən oral yolla da ola bilər. Bu belə deyək ki, o cinsi oral cinslə cinsi əlaqədə olan insanlarda bu ola bilər. Yəni virus cinsi yolla yoluxan bir virusdur. 10 nəfərdən 9-unda bu virus öz-özünə orqanizmdə heç bir xəstəlik törətmədən, heç bir simptom törətmədən orqanizmdən xaric olur, gedir. Amma bu 10 nəfərdən 9-unda çıxdı, amma bir nəfərdə bu virus orqanizmdə illər boyunca qalır. 10 illər boyunca da xərçəng törədir. Yəni bu orqanizmdən xaric olması da bəzən orqanizm ata bilmir, immun sistemində çatışmazlıq olanda, məsələn HIV, QİÇ xəstəlikləri zamanı bu virusun orqanizmdən atılmasında pozulmalar olur. 10 illərlə latent qalır bu virus orqanizmdə. Sonra nə edir? Uşaqlıq boynunda olan normal hüceyrələri anormal hüceyrələrə çevirir öncə ki, biz bunu əgər rutin müayinələr ediriksə, pap simir testimizi ediriksə, bu yaxalayacaq bu anormal hüceyrələri. O zaman müayinəcəsini edəcək, bu anormal hüceyrələr xərçəngə çevrilməyəcək. Amma o xanımlar ki, heç bir ginekoloqa müayinə getmir, pap simir testi etdirmir. Eğer onun da latent virusu varsa, bu anormal hüceyrələr ilerleyip xərçəngə çevriləcək. O zaman da artık uşaqlıq boynu xərçəngə inkişaf etmiş olacaq. Doktor, peyvənd haqqında, peyvəndləmə haqqında sizdən ətraflı soruşacağım. Çünki məsələn, əsas vacib hissəsi ilə peyvəndləmədən başlayır. Hansı yaşdan itibarə və s. onları soruşacağım sizdən. Amma əgər patientdə artıq siz bu virusu aşkarladınızsa və hələ ki uşaqlıq boynunda elə bir disruptiv dəyişikliklər yaranmayıbsa,
Bu zaman pasiyentin müalicə taktikasını soruşmaq istəyirəm ki, yəni illərlə bir preparat mı içməlidir, necə aparılır bu müalicəsi? Yox, heç bir preparat verməyəcəyik. Bu HPV virusu dediyim kimi, əgər daxil olduysa orqanizmə, ya orqanizmdən çıxacaq. Biz onu heç görmədən, yaxalamadan o orqanizmdən çıxacaq. Ya da orqanizmdə qalacaq, latent şəkildə qalacaq və xərçəngə çevrilməsi illər, 10 illər alacaq. Bizim taktikamız nə olacaq? Biz baxacaq öncə HPV-nin hansı tipidir. Mən az öncə bəhs etdim. Onkogen, yəni xərçəng törədən tip var. Sadəcə zil törədən tip var. Əgər burada yüksək riskli deyil də az riskli növlər varsa, o zaman heç bir şey etməyəcəyik. Sadəcə hər il düzənli, təkrar-təkrar kontrollarını edəcəyik. Mütləq baxacaq bu HPV vücuddan xaric oldu mu, qaldı mı? Yox, əgər yüksək riskli növlər var, xüsusilə də HPV 16-18 pozitivliyi varsa, mütləq gecikdirmədən sitoloji müayinəsinə baxacaq. Orada hər hansı bir anormallıq varsa, bu zaman anormallıqlara yönəlik olaraq kolposkopiya və yaxud da hər hansı bir başqa girişimsel işləmlər yapacaq. Doktor, peyvəndləmə. Peyvəndəmə hansı yaşdan etibarən aparılmalıdır? Peyvəndin hansı növləri var? Hansını istifadə eləmək daha məsləhətlidir və eyni vaxtı bir neçədən sual verdim sizə və oğlanlar və qızlar eyni vaxtı peyvənd olmalıdır mı? HPV peyvəndləri bunlar... Yəni eyni vaxtı dediyim, yəni həm qızlar, həm oğlanlar da peyvənd olmalıdır. Bəli. Tamam. HPV peyvəndləri virusun bir hissəciyinə qarşı əmələ gətirilən antitellərdir orqanizmdə. Bu HPV peyvəndləri həm qızlarda, həm də oğlanlarda məsləhət görür. Onları da deyəcəm. Peyvəndlərin dünyada mövcud olan 3 növ var hal-hazırda. Bir HPV ikili peyvənd var idi, Cervarix dediyimiz. Bu peyvənd sadəcə HPV 2 tipinə qarşı qoruyur. HPV 16 və HPV 18-ə qarşı. Sonradan yaranan Gardasil peyvəndi çıxdı, dörtlü peyvənd. Bu 16-18 ilə bərabər o zil törədən dediyimiz 6-11-ə qarşı da qoruyuculuq var. Amerikada 10 ildən çoxdur olan, amma Türkiyədə 1-2 ay öncə istifadəyə gətirilən Gardasil 9 dediyimiz artıq 9-lu peyvənddə vardır ki, bunlar yüksək riskli xərçəng törədən 9 növə qarşı qoruyuculuğu vardır bu peyvəndin. Bir də belə bir şey deyim ki, biz bu peyvəndin hər hansı birini etdik, o zaman bu sadəcə ona mı qarşı qoruyur? Belə elmi təcrübələrdə vardır ki, bu peyvəndin bu növlərində serotiplərin arasında çarpaz reaksiya olur və orqanizmdə digər tiplərə qarşı da qoruyuculuq yaranır bəzən. Digər tiplərdən də qorumuş olur. Bu nə qədər, nə vaxt edək bu peyvəndi? HPV peyvəndi nə qədər erkən yaşda etsək, o qədər daha çox qoruyucudur. Məsələn, biz peyvənd proqramında 9-26 yaş arasında nəzərdə tutulur bu. Rutin olaraq 11-12 yaşından etibaran həm qız uşaqları, həm də oğlan uşaqlarını peyvəndləməyi tövsiyə edirik. Deyək ki, 11-12 yaşda başladıq, yəni 15 yaşın altında başladıq peyvəndi, o zaman 2 doza bizim üçün yetərli olacaq. Bir ilk vurduğumuz zaman, bir də ondan 6-12 ay sonra ikinci dozanı vuracaq. Yox, əgər 15 yaşın üzərində başladıqsa peyvəndləmə proqramına, o zaman 3 doza etməmiz gərəkəcək. Bu dozalar manaya olacaq. Birinci dozanı vuracaq. 1 ya da 2 ay sonra ikinci dozanı vuracaq. İlk dozadan 6 ay sonra üçüncü dozanı vuracaq. Ha, deməli, doktor, əgər 2 doz vuracaqsa, birini vururuq və 6 ay sonra növbəti dozu vururuq. Bəli. 3 dəfə vuracaqsa, birinci doz, 1-2 ay sonra ikinci doz və birinci dozadan 6 ayın tamamında üçüncü doz. Bəli. Dozamalamanı belə eləyəcəyik. Başqa bu peyvəndlər, vurduğumuz peyvənd 26 yaşa qədər bu aparılır. Bəzən xəstə deyir ki, doktor, mən 28 yaşında ilk dəfə də həyatımda HPV peyvəndini öyrəndim. Vura bilmərəmmi? Xeyr, vura biləcəyi. 29 yaşdan sonra 45 yaşa qədər bu peyvəndi vura bilərik. Amma xəstə ilə öncə həkimin danışması lazımdır ki, bu peyvənd cins yolla yoluxan bir virusa qarşı edilən bir peyvənddir.
Bu virus orqanizmə daxil olmadan, o yüzden 11-12 yaşda deyilir uşaqlarda cinsel əlaqə başlamadan, eğer daha önceden vurduqsa, %100 hatta belə bir rəqəmi verir istatistiklə, %100% koruma şansı verir bizə. Ama cinsel əlaqə oldu, bir sonraki, ondan sonraki yaşlarda biz bu peyvendi 45 yaşa kadar olan nəzərdə tuturum, peyvendi etdiksə, o zaman ne olur? Biz xəstəyə məlumat verməliyik ki, indi bu dəqiqə etdiyiniz peyvənd sizi bundan sonraki həyatınızda qarşılaşacaq virusdan qoruyur. Ama bəli. Ama bir çox növləri var dedim ya. Ama indiyə qədər olan orqanizm qarşılaşdığı virusa və onun törətdiyi fəsada nə müalicə etmir, nə də o virusu orqanizmdən xaric etməyə çalışmır bizim bu etdiyimiz indi virus. Onun məlumatını verib 45 yaşa qədər bu virusu edə bilərik. Başka hamilelikdə bu virusu edə bilərəmmi deyə çox suallar verir bizim hamilə xanımlarımız ki, həmən ilk dəfədir indi eşidirəm bu peyvəndi etdirmək istəyirəm, amma hamiləyim edə bilərəmmi? Hamilelikdə peyvəndi etməyi tövsiyə etmirik. Bəs hamilelikdən öncə atıram 2 dənə dozu edilibdi. Yenə 3-cü dozası qalıbdı, hamilə olduğunu öyrənibdi. Neyini edəkmi? Xeyr etməyək. Saxlayaq onu, hamiləlik bitsin. Hamiləlik bitdikdən sonra qaldığı yerdən 3-cü dozanı davam edə bilər. Bəs belə bir suallar da verilir. Doktor, mən hamilə olduğumu bilmədən peyvəndə elətdirdim. Onun ziyanı olacaq mı? Mən uşağa abort elətdirimmi? Xeyr. Aparılan araşdırmalarda görülüb ki, hamilə qadınlarda edilən o peyvənd nə uşağa bətin daxilində, nə də doğulduqdan sonra hər hansı bir fəsad törətməyib. Və bu hamiləliyin sonlandırılması üçün bir göstəriş deyil. Sadəcə olaraq hamilə edilməsini tövsiyə etmirik. Gültəb xanım, çox minnətdaram sizə. Çox dəyərli məlumatlarla paylaşdınız bizlə və hörmətli tamaşaçılar, əgər çox sadə bir üsulla biz xərçəngdən, yəni uşaqlıq boyunu xərçəngindən özümüzü qoruya bilərsə, düşünürəm ki elə bu məlumatı eşidən kimi hər kəs profilaktik tədbirləri keçməlidir. Xüsusilə də əgər ailədə yəni daha kiçik yaşlı uşaqlar varsa, kiçik yaşlı dediyim 9-26 yaş uşaqlar varsa. Minnətdaram doktor. Çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bir daha xatırladıram ki, bugünkü verişimizin qonağı Türkiyədə təhsil almış, hal-hazırda EGI Hospitalda fəaliyyət göstərən uzman cərrah mama ginekoloq Gültəb Xalıqlı idi. Verişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 9-da yayımlanır. Öncə səhətimiz. Artıq çəkidən əziyyət çəkən insanların həyat keyfiyyətini və estetik görünüşünü optimallaşdırmaq məqsədi ilə EGI Hospitalda bariatrik əməliyyatlara kampaniya elan olunur. Əməliyyatlar Türkiyədə təhsil almış bariatrik və metabolik cərrahiyyə uzmanı Aykan Abbasov tərəfindən icra olunacaq. 3500 AZN-dən başlayan qiymətlərlə arzuladığınız çəkiyə sahib olun. Əlaqə nömrəsi 11-17.